Karantin qaydaları yumşaldığından sonra bundan sui istifadə edən şəxslərin də sayı artıb. Bunu reala müsahibəsində millət vəkili Qənrə Paşayeva dedi. Əgər belə artımlar olarsa, hansı nəticələrə gətirib çıxarır? Ötən gün gördük ki, yolxanların sayı sağalanların sayından daha çox oldu və dövlət həmin dəqiqə həyecan təbili çaldı və bu gün bu rəqəmlər aşağımdan başladı. Yəni insanlarımıza bir çağırış səsləndiririk. Bu karantin rejimi, dövlətin qaydaları, qanunları bundan tövsiyələri bu ilk öncə sizin, bizim hər birimiz üçün lazımdır. Bizim hamımızın, sizin hər bir fərdin, hər bir insanımızın özünün ailəsinin sağlamlığı üçün lazımdır və cəmiyyətimiz üçün lazımdır. Siz hamımız anlamalıyıq ki, bu virus elə bir virusdur ki, bu virusa məsələn kimin yoluxduğunu ə, hiss etməmək ə, ola bilər. Çünki niyə bu virus biraz gizli gedir? Daha insan əlamətlər üzə çıxmadan yoluxmuş ola bilər və yoluxmuş olaraq başqalarını da yoluxdurmuş ola bilər, o əlamətlər kəskin şəkildə üzə çıxana qədər. Ona görə də insanlarımız karantin qaydalarına əməl etməlidirlər, sosial məsafəyə ciddi şəkildə əməl etməlidirlər. Dükkanlara gedirik bəzən, ə ərzaq dükanlarına, ə apteka gedirik, görürük ki, sosial məsafənin qorunmasında biraz laqeydlik yaranmağa başlayıb insanlarımızın arasında və insanlarımız sanki artıq bu rəqəmlərin artmaması, sağalanların sayı, yolxanların sayını keçməsi və s. insanlarımız arasında bir rahatlığa Ə, səbəb olub ki, ə, sanki artıq hər şey bitir, hər şey artıq son ə, mərhələsindədir. Xatırladaq ki, aprelin 27-sindən etibarən Azərbaycanda koronavirusla əlaqədar tətbiq edilən xüsusi karantin rejiminə aid məhdudiyyətlərin bir qisminin yumşaldılmasına başlanılıb.